Son 3 ayda qarşı durmalar səbəbilə İdlibdə 830 min insan məcburi köçkün vəziyyətinə düşüb. Birləşmiş Millətlər Təşkilatı Suriyanın İdlib şəhərində son 3 ayda 830 mindən çox insanın, son 3 gündə isə 143 min insanın didərgin düşdüyünü bildirib. BMT Baş Katibinin sözçüsü Stepan Dujarik mətbuat brifingində İdlib, Hələb, Sarmin və Ataribdə davam edən qarşı durmalar səbəbilə 100 minlərlə insanın didərgin düşdüyünü qeyd edib. Evlərini tərk etmək məcburiyyətində qalanların 80%-dən çoxunun qadınlar və uşaqlar olduğunu ifadə edən Dujarik, dekabr ayının əvvəlindən bəri son 3 gündə yaşanan qarşı durmalar səbəbilə 830 mindən çox adam köçkün olub deyə qeyd edib. Stepan Dujarik çərşənbə axşamı günündən etibarən İdlib və Hələbdəki 72 xəstəxana və sağlamlıq mərkəzinin fəaliyyətini dayandırdığını bildirib. Bu hadisələr vətəndaş müharibəsinin başlanmasından bəri İdlibdəki ən böyük humanitar fəlakətlərdən biri kimi qeyd edilir. BMT Təhlükəsizlik Şurasına üzv olan 4 dövlətin – Belçika, Estoniya, Fransa, Almaniya və Polşanın İdlibdə verdiyi ortaq açıqlamada Suriyada vətəndaş müharibəsinin başladığı gündən bəri insan mənşəli ən böyük fəlakətlərdən birinin yaşandığı bildirilib. Şəhərdə milyonlarla insanın köməksiz qaldığını və sərt qış şəraitində təməl sığınacaq, qida və su ehtiyaclarını qarşılaya bilmədiyi, xüsusilə Suriya rejimi və tərəfdarlarının mülki şəxsləri və xəstəxanalarını hədəf alan missiyalarını dərhal bitirməyə çağrıldığı qeyd edilib. Açıqlamada keçən ilin aprel ayından bəri baş verən qarşı durmalarda 1700-dən çox mülki şəxsin öldüyü qeyd edilir. Qeyd edək ki, Bəşər Əsəd rejim qüvvələri və Rusiya silahlıları Astana və Soçi anlaşmalarına hələ də əməl etmir.